Bugünkü sınaqdan ilk suala baxırıq. Bizə belə bir trayektoriya verilir və şərtdə deyilir ki, A, D nöqtəsindən gələn maddi nöqtənin getdiyi yol yerdəyişmənin modulundan 30 metr çoxdur. Yəni, yol çıxılsın yerdəyişmə bərabərdir 30-a. Buradan gəlin əvvəlcə yolu tapaq. Yol bərabərdir. Yolu tapanda nə edirdik? Bax, bu çertyoja baxırdıq. 3 dama burada var, 4 dama burada var. Yenidən 3 dama da burada var. Yekunda yerdə qaldı 10 dama. Sonra gəlirik yer dəyişməyə baxmağa. Yer dəyişmə nə idi? Ən qısa. Baxın, A ilə D-ni birləşdirirdik. Bu da elədi 4 dama. İndi yolla yer dəyişmənin fərqi 10D-dən çıxırıq 4D. Bu da bizə verir 6D. Onda belə çıxır ki, 30 bərabər. Baxın, eyni şeydir. Yolla yer dəyişmənin fərqi. Burada nə edirik? 10D-dən 4D-ni çıxırıq, yerdə qalır 6D. 30 bərabərdir 6D-dən. D də bərabərdir 5-ə. İndi görək bizdə nəyi soruşur? Bu maddi nöqtənin yer dəyişməsini soruşur. Yer dəyişmə nəyə bərabər idi? 4 dənə D-yə. Əgər 1D 5-dirsə, 4 dənə də D 20-yə bərabər olmuş olacaq.